Məncə diqqət edir rəhdən bir. Əslən onun içində hər nə rəhdən var ha. Bənəfşələr, qırmızılar, təbiyyətdə əzəmətə bax. Bir yanı o aşın dağında vaxtı, bir yanı da dinamitirə qərəqəyədə. Dinamitirəni yox, xumarı çəpşəni. Dinamitirəni nədir? Bu xumarı xanxavanı yer edir. Bəli, yağışdan sonra göy qurşağı da burada. Oy, oy, hazır.